Salam hörmətli qanazlı əzəmlər. Bu günlə məsmasız qəsəbəsində Yoncalı qarasında yeni tikilən məktəbin yanında 3 otaqlı evimizlə mən sizə tanış oldum. Evimiz təzə olaraq satışı çıxıb. Xatırladım ki, evimizin qiyməti 40.500 manata satılacaq. Həyat et tam ağlar daşla döşənmədir. Qaz, su, işıq hamısı tam qaydasında da burada mərkəzi qaz sistem traqı üçün var. Padvara bax gördüyünüz kimi 2.40 kə 50 padvara hündürlüyü var. Bax belə bir padvalı var padvanın bütün 6, evin altı bütün açıqdır. Bax buradan da kəmərlər də görürsüz ki, bax 20-nin 40-a. Daha doğrusu da 20-dən də çoxdur. Yəni arısı 30-un 40-a kəmərdir və evimiz qoşa daşdan inşa olunub. Bax evin tam altına keçməy olur. Bax atılan bax yerinə kim baxa bilərsən? Yəni burada nəmiş genişliyi 0 dərəcəsindədir. Yəni nəmiş genişliyi yoxdur. Evimizin 3 otaqlı evimizin remontu tam hazır vəziyyətdədir. Burada gördüyünüz kimi mətbəx kimi də düzəldilib burda. Yəni qaz xətti nə kimisədir, burada kombi sistemidir, burada elektrik xətti nə kim çəkilib, qazdan kim çəkilib. Evimiz hardasa 12-13 daş kürsüdədir. Plitkanlar da gördüyünüz kimi ağ ladaşla döşənmədir. İndi isə evimizi göstərməsinə narahat edim. Kanalımıza abunə olmağı, videonu bəyənməyi unutmayın. Yeni saça çıxan evlərlə birinci növbədə siz tanış ola bilərsiz. İnşallah ev olmayan insanlar Allah təala belə görə bilər. Qismət etsin. Bax, belə bir geniş bir koridor sistemı var burada. Ev üç otağın ibarətidir. Sağda mətbəxdir yataq otağı, yataq otağı və solda isə qonaq otağıdır. Birinci növbədə qonaq otağına mən çaşdım. Bax belə bir qonaq otağıdır. Burada da gördüyünüz kimi ramxa aboylara salınıb. Döşəməsi poldur, döşəməsidir. Pəncərəsina kimi vurulup hazır vəziyyətdədir. Və xatırladım evimiz 4 dövrəmə qoşadaşla enişonlu. Evimizin ümumi kvadratı e, 72 kvadratdır. Evimiz ikinci ev kimi istifadə olunub. Onu da xatırladımsa, burası da evimizin mətbəxi də mətbəxdir, gördüyünüz kimi, yetərincə genişdir. Yəni mətbəx mebeli olduqdan sonra burada rahatsa sostsuq, suq olur, burada rahat nağır etmək olar. Mətbəxində də elektrik, qaz sistemi, kanalizasiyası, suq sistemi hamısı çəkilib, hazır vəziyyətdədir. Bir də xatırladım, evimizin qiyməti 42500 manata satışa çıxıb. Real alıcılarla əsaslı süst endirim olunacaq. Burası evimizin yataq otaqlarından biridir. Bax, belə bir yataq otağıdır. Kombi sistemlə kimi çəkilib burada. Bir də xatırladım, evimiz ikinci kim istifadə olunur. Bax, belə bir yataq otağıdır. Tikintisi möhkəm tikintidir, həttən artıq möhkəm tikintidir, onu da xatırladım sizə. Burası isə sonuncu yataq otaqlarından biridir. Bax, belə bir yataq otağıdır. Hər istəyə görə bax bu gördüyünüz əşyalar da qala bilər. Hər istəyə görə bu əşyalar çıxarıladıblar. Yəni alıcının istəyinə asılıdır. Onu da xatırladım sizə. Və sonuncu sonunda mən sizə sanuzelə tanış etdim. Bax, belə bir Sanzur və san tara qoşulan mövcuddur. Burada gördüyünüz bütün avadanlıqlar qoyulub burada. Tam hazır yaşayışa uyğundur. Yəni bu evimiz gir yaşayış evidir. Yəni sadəcə mətbəx mebelini, kombimizi quraşdırın. Yəni tam yaşayışa uyğun bir yerdə həm də ki evdir. Ətrafını məlumat üçün zəhmət olarsa kanalımıza abunə olmağı bilövəmə unutmayın. Yeni satışa çıxan evlərlə 1-ci növbədə tanış olun və siz inşallah ev olmayan insanlar Allah təala belə gözəl övləri qismət etsin.